Real Televiziyasının Rusya bürosu efirdədir. Biz hazırda Moskvanın Xalq Təsərrüfatları Sərgi Nailiyyətləri Mərkəzində yerləşən Azərbaycan pavilyonundayıq və bugün bu pavilyonda Azərbaycanın 2. Dünya müharibəsində, Böyük Vətən müharibəsində qələbəyə verdiyi töhfə adlı burada sərgi keçirilir və gördüyünüz kimi pavilyonun girəcəyində simvolik əbədi alov yaradılıb və bura gələn həm azərbaycanlılar, həm moskvalılar bu simvolik əbədi alov önünə gül dəstələri düzürlər. Bundan başqa Azərbaycan pavilyonuna gələn qonaqlara gün ərzində, yəni bugün 9 may günü ərzində Azərbaycan kinostudiyalarının istehsalı olan filmlər də nümayiş olunacaq və bu gün ərzində davam edəcək. Pavilyonun digər hissəsində isə gördüyünüz kimi 2. Dünya müharibəsini xatırladan sərgilər düzəldilib və guşələr yaradılıb. Bu guşələrdə 2. Dünya müharibəsində istifadə olunmuş silahlar, bayraq və bəzi məişət əşyaları nümayiş olunur. Və qeyd edim ki, Azərbaycan pavilyonunda həmçinin 2. Dünya müharibəsində Azərbaycanımızın qələbəyə verdiyi töhfəyə həsr olunmuş foto sərgilər də göstərilir və bu foto sərgilərdə Azərbaycandan 2. Dünya müharibəsində nə qədər insan iştirak edib və Azərbaycan 2. Dünya müharibəsinə hansı töhfələri verildiyi barədə qonaqlara ətraflı məlumat verilir. Həm də pavilyonun bu hissəsində Azərbaycanın 2. Dünya müharibəsində Sovet texnikasını neftlə təmin etməsi ilə əlaqədar neft qülləsi də yaradılıb və diqqət çəkən ən əsas məqamlardan biri isə 44 günlük vətən müharibəsindən sonra artıq Azərbaycanımızın simvoluna çevrilən xarı bülbül də Rusiyalılara və şəhərin qonaqlarına təqdim olunur. Bu sahədə olan məlumatlarımız bu qədər və bu sərgi haqqında isə Real Televiziyasında xəbərlərin növbəti buraxılışında sizə daha ətraflı məlumat verəcəyik. Realda qalın.